Ə, əziz tamaşaçılar, Erdoğan Pashinyanla danışıb. Deməli, Ermənistan baş naziri Nikol Paşinyan və Türkiyənin prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı olub. Qafqazinfo xəbər verir ki, bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayib. Bildirilib ki, liderlər iki ölkə arasında münasibətlərin nizamlanması prosesinin vacibliyini vurğulayıblar. Qeyd edilib ki, bu regionda sülh və sabitliyin möhkəmlənməsinə töhfə verəcək məlumat da deyirik. Həmçinin Paşinyan və Ərdoğan iyulun 1-də Ermənistan və Türkiyənin xüsusi nümayəndələrinin əldə etdiyi razılaşmaların yaxın gələcəkdə həyata keçiriləcəyinə ümid etdiklərini bildiriblər. Bütün hallarda müsbət xəbərdir. Artıq Paşinyan və Türkiyənin prezidenti Recep Tayyip Ərdoğan telefonda bir-bir bir danışırlarsa, demək ki müəyyən məsafələrdə hərəkət olunur. Çünki prezident İl e, Recep Tayyip Erdoğan bu məsələdə ciddi danışmışdı və o bir neçə ifadə etmişdi ki, Paşinyanla əlaqə saxlamaq istəyir, onunla danışmaq istəyir. Hətta Paşinyanın əlində bir şey varsa danışaq. Yəni Paşinyanın məndən danışmağının səbəbi nə ola bilər ki, əgər Paşinyan mənimlə nəyisə danışırsa, deməli nəsə etməyə hazır olmalıdır ki, danışaq. Belə danışmışdır əlvac taybərdan. Deməli Türkiyə ilə Ermənistan arasında çox danışıqlar o qədər ciddi bir mərhələyə gəlib ki, artıq Paşinyanla danışmalı olub. Yaxın günlərdə Ermənistanla Azərbaycanın ıı, Türkiyənin arasında daha ciddi hərəkətlər olacağı gözlənilir. O zaman və bu təbii ki, bütün hallarda Azərbaycanın və ıı, bölgədə sülhün ıı, xeyrinə xidmət edəcək Türkiyə ilə Ermənistan danışıqları